səni istismar etməyə çalışan, səni istismar etməyə çalışan din adamlarının pəncəsindən alıb sənə gerçək mənada şuuru, ağlı, məntiqi təbliğ eliyən, e, mədəniyyət qurman üçün və qoruduğun mədəniyyəti qoruman üçün hər şeyi eliyən adamları, insanları, marif insanlarını sən müqəddəs görməyib. Bilməm 1000 il, bilməm 1500 il, bilməm 2000-in öncə, bilməm 300 il öncə yaşamış kimlər, kimlərsə üç sözü, beş sözü, nə bilinib nəslinin müqəddəs olmasından dolayı, <coughs> sadəcə qan bağından dolayı sən o insanları alıb bu insanların önünə qoysan. Müqəddəsləşdirmən gərəkən insanlar o deyil. Müqəddəsləşdirmən gərəkən insanlar sənin xalqın üçün, sənin vətənin üçün. sənin evladlarının, sənin cahil insanlara qurban getməməsi üçün. canından keçən o ədəbiyyatçıların, o yazarların, o ədəbiyyatçıların, o tarixçilərin üğəttə dəstəkləmən gərəkən insanlar bunlar idi. O repressiyada qurban gedən insanlarımızın o çar rusiyası dövründən bu tarafa istər din sahəsində, istər sömürgəciliyə, müstəmləkətçiliyə qarşı mübarizə eləyən, canından keçən hər sahədə, hərbisindən əd ədəb adabiyyatına qədər bu sahədə olan insanlar idi. Müqəddəsləşdirməmiz gərəkən insanlar bu insanlardı. Arxasınca getməmiz gərəkən, təbliğ edilməsi gərəkən bu insanlardı. Filan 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 alim, filan filan fətva verən molla, filan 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 şeyx, filan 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 deyil. Bu insanlardı. Bu insanların haqqını yediyimiz üçün, bu insanlara xəyanət elədiyimiz üçün, bu insanların əməyini xor gördüyümüz üçün onun üçün başımıza gəlməyən qalmır, qalmayacaq da. Çünki arxasında durmamız gərəkən, arxasınca getməmiz gərəkən, izinin üstünə diz qoyub yürüməyimiz gərəkən insanlar bunlardır, bu insanlar. Çünki bu insanlar özlərini bu yolda fəda eləyib, sadəcə azadlıq və mənif uğruuna yürüyüblər.